Sabirabadda 42 yaşlı qadın inyeksiyadan şoka düşərək ölüb. Sabıraabad rayonunun Yaxadəllək kənd sakini 42 yaşlı Tapdıqova Gulnaz Fazilqızı antibiotik tərkibli dərman inyeksiyası edildikdən sonra şoka düşüb. Qadın Şirvan şəhər mərkəzi xəstəxanasına çatdırılsa da, onu xilas etmək mümkün olmayıb. Həkimlərin qeyd etdiyinə görə, qadın xəstəxanaya daxil olan zaman onda həyat əlamətləri müşahidə edilmiyib, nəbzi vurmuyub. Qohumlarının bildirdiyinə görə, Tapdıqova sınaq inyeksiyasından şoka düşüb. Hazırda qadının meyiti müayinə olunmaq üçün Şirvan məhkəməti beks ertisavə patoloji anatomiya mərkəzinə yerləşdirilib. Faktla bağlı Sabirabad prokurorluğunda araşdırma aparılır.